Salam hörmətli Azərbaycan xalqı. Salam bu xalqı fikirləşməyən məmurlar, nazirlər. Salam cənab prezident. Mən Ağayev Mahirxanlar oğlu, 81-ci il təvəllüdlü, Qaradağ rayonu Lökbatan qəsəbəsində doğulub böyümüşəm. 3 uşaq atasıyam. 3-ü də məktəbə gedir. Amma mənim uşaqlarım bu il məktəbə buraxmayacam. Səbəb də nədir? 3 uşağım hər biri ayrı-ayrı vaxtlarda məktəbə gedib gəlməlidir. Balaca uşaqlardır, anaları aparıb gətirəcək. Mən hesablayım, mən deyim, siz hesablayın. Birinci uşağı apardı, avtobus 60 qəpiydi kartlandı. 1 manat 20 qəpik yoldaşım və uşaq getdi ora. Uşağı qoydu, tək qayıtdı, bu da 60 qəpik. 1 manat 80 qəpik elədi. Təzədən onu qayıdıb gedib götürməkdən ötürə 60 qəpik ora. 2 manat 40 qəpik elədi. Uşaqla qarışıq qaydanda da 1 manat 20 qəpik. Böylədir 3 manat 60 qəpik. Bir uşaq üçün. Bunu da vurursan 3-ə eləyir 10 manat 80 qəpik. Xalqı fikirləşin. Milləti fikirləşin. İşim yox, gücüm yox. Mən ayda 300 neçə manat uşağın məktəbinin yol pulusuna verə bilərəm. Qaz od qiymətinə, ət od qiymətinə, su od qiymətinə, işıq od qiymətinə, yol pulu od qiymətinə, ərzaqlar od qiymətinə. Od yanıb püskürür a kişi. Bir nəfər bunu fikirləşmir. Getmədiyim yer yoxdur. Bir dənə iş yeri tapa bilmirəm. Bir dənə iş yeri tapa bilmirəm. İş yeri tapsam da 500 manat, 600 manat. 600 manat al, 310 manatım. 320 manatım ver uşaqların yoluna məktəbə, 150 manatım ver qüstə qaza, heç nə 500 manatım getdi. Daha öz yol pulumuz adımı demirəm. Mənim 3 uşaq, yoldaşım və mən 5 nəfər ailəni, 5 ailəni ibarət, 5 ailəni idarə eləməkdən ötürü aylıq qazancım kaq minimum ən azından bir 1800-2000 olmalıdır ki, bu qiymətlərlə mən balalarımı böyüdə bilim.